gözəldir. Gün gözümü qamaşdırır Rövşanım. Mən günəşi çox sevirəm. Mən özüm bahar ayındanam. Yəni doğum günüm bahar. Sən baharım qızısan, qızısan. Aynur, doğrudan sən qəşəng səsin var. İndi elə bir ünvana gedirik ki, sən bəlkə təklif eləyək orada. Xanım bəstəkar sənin üçün bir mahnı yazsın, ifa eləyəsin. Gedirik o ünvana ki, əməkdar incəsənət xadimi, gözəl bəstəkar, mahnıları hitə çevirirlər. Kifayət qədər populyar mahnıların müəllifi Nailə Mirməmmədli ilə. Nailə xanımın ev ünvanı dəyişib, çünki əvvəl indi artıq tarixə qovuşacaq da. Sovetskidə yaşayırdı, amma indi artıq ünvan dəyişib başqa ünvana gedirik. Veriləcək suallarım çoxdur. Nailə xanım çox maraqlı insandır. Qonaq dəvət etmişdi, çox verilişlərdə ondan veriliş qabağı söhbət etmişdi. Səmimidir, ünsiyyətçildir. Üzü gülərdi. Yəni bu efirdən indi bəlkə tamaşaçılar bunu görə bilmir, amma çox üzü gülər xanımdır. Ümumiyyətlə, səninlə maraqlandırır. Yəni, kifayət qədər onun haqqında bilirik, amma yenə də yeni bir nəysətlə maraqlandırır səni, nə soracaq? Mən soracaq, peşəkar bəstəkar olmaq üçün təhsil nə qədər vacibdir, nə qədər önəmlidir? Yəni, Bakı Musiqi Akademiyasının diplomunun önəmi nə qədər vacibdir? Peşəkar bəstəkar olmaq üçün yox, sevilən bəstəkar olmaq üçün bəlkə. Bəlkə mahnıları dillər əzbəri olan bəstəkar üçün, ildən ilə mahnıları yaşayan bəstəkar üçün. Belə deyim də, çox dadlı yeməklər bişirən Evdar xanımla çox professional bir peşəkar aşpazı gətirib, yəni qoyub qoya bilərkən yana və Evdar xanım ondan çox qat-qat dadlı yeməklər hazırlayır. Mən də elə onu nəzərdə tutub deyirəm əslində. Yəni, əsas odur ki, məhsul qəbul edilsin, məhsul sevilsin, məhsul istənilsin. Əsas odur, yəni ki, necə deyərlər, Evdar qadının bişirdiyi yemək hər kəs tərəfindən yeyilib alqışlana bilər, sevilə bilər, dadı tamından doymaq olmaz. Amma bəlkə onun tərtibatı gözəl olmaya bilər. Ola bilər, o başqa məsələ. Eləcə də bu peşəkarlıq, yəni bunu indi mən müqayisə eləmək istəmədim ki, bu aşbazlıq filan, bəstəkarlıq tamam başqa bir sahədir. Amma yəni dediyim odur ki, heç bir təhsil olmaya bilər, amma gətirib elə bir məhsul çıxarda bilər ki, necə deyirlər, sən gəlməz oldum hamısı, bütün dünyanı gəzə bilər. Aynur, az qalıb çatırıb, yaxın məsafədir yaxşı ki, çünki son vaxtda çəkilişlərə gedəndə hamısı... Uzaqda yaşır, bağda. Göradildə, Nərdaranda, Birgəhdə, Mərdəkanda. Şağanda. Şağanda. Yəni gəzmişik bu araları çox bütün. Bakı kəndlərini, hə. Eləyəsə, gedək, əməkdar incəsənət xadimi, çox gözəl bəstəkar Nailə Mirməmmədli ilə. Yolunuz açıq olsun. Nailə xanım, salam, necəsiniz? Şükür Allaha, elhamdülillah. Evinizin çox gözəl aurası var. O köhnə evin deyəsən ruhunu gətirmişsiniz bura. Ola bilsin, nəsə o istəmişəm o abuhava burada da yaransın və hikmətin yoxluğu heç vaxt bilinməsin. Rahat ayrıla bildinizmi köhnə evinizdən? Demək olar ki, hə. Yəni ora sevdiklərinizin ruhu hopmuşdu daşa divara. Bəli, hansısa xatirələr əlbəttə ki var, acı da olsa, şirin də olsa. Ancaq inanın ki, acı vaxtlarımdan bəlkə də hamı xəbərdardır. Amma mənim orada çox gözəl, sevincli günlərim də olub. Sökülmə xəbərini rahat qarşıladınızmı? Yəni, Sovetskinin sökülməsi xəbərini. Məsələn, Sovetski sakinləri o qədər də razı ola bilmirdilər. Özünüz də bilirsiniz ki, hələm-ələm öyrəşdikləri ata-baba yurtlarından ayrıla bilmirdilər. Mən, yəni, boğazdan yuxarı demirəm, mən Bakını çox sevirəm. Ümumiyyətlə, mən torpağa bağlı insanam. Bilirsiniz necədir? Hikmətlə mənim çox vətənpərvərliyi mövzusunda musiqilərimiz var. Bu da ondan irəli gəlir ki, biz vətənə bağlı insanlarıq. Bu xəbər gələndə sökülmə xəbəri, mən fikirləşdim ki, görəsən, bura necə olacaq? Çox, məsələn, istəyirəm ki, tez görüm ki, ora necə gözəlləşəcək, necə ola biləcək. Bax, bu məni sakitləşdirirdi ki, gözəlləşəcək. Düzdür, oranın özünün abuhavası, özünün qayda qanunu var idi. Bu yer dəyişmə yaradıcılığa təsir eləmədi ki, Nailə? Tamamilə. Əksinə, bütün ətrafımda olan yaradıcı tələbələrimdir, müğənnilərdir. Əksəriyyəti mənə kömək elədi hətta köçməyə. Allah rəhmət eləsin, həyat yoldaşınızla iş birliyiniz doğrudan da çox möhtəşəm bir hitə çevrilən, şedevr olan mahnılar yaratmışsınız. Amma mənə elə gəlir ki, hikmət öləndən sonra elə bil ki, bir bağlıca yaradıcılığınızda bir pessimizm. Bu, təbii bir şeydir. Bu, sözsüz ki, o ruh hopmalıydı mahnılara. O pessimizm, bəlkə biraz durğunluq, bəlkə biraz geri çəkilmə. Mən yanılmıram ki fikrimdə. Mən sizə deyim də, düzdür, hikmətdən sonra çox mahnılar, lirik musiqilərə mən yəni üstünlüyü verirdim. Bu məndən asılı deyildi. Yaradıcı, hər bir yaradıcı insan kimi öz əhval-ruhiyyəmi, öz yaratdığımda göstərirdim. Amma bir şey var, hikmətin vaxtında təqdimat çox güclü gedirdi. Amma indi mənim elə arxam, elə dayağım yoxdur ki, mənə kömək olsun.
Bu yaxında Hikmətin də mənim də biz bir ildən anadan olmuşuq. İkimizin də bu il 55 illiyimiz tamam olur. Amma mən özüm görsünüz, haradasa çəkinirəm, haradasa fikirləşirəm ki, yox, kimisə yadında olar. Amma bunu əlbəttə Hikmət olsaydı, özü çalışardı, özü yadlarına salardı, təqdimatlar keçirərdik. Bütün o təşkilat işləri boynuna götürəcəkdi Hikmət. Hikmət olsaydı, müğənnilərlə sıx təmasda olurdu. Məsələn, danışanda deyirdi ki, bizdə filan üslubda mahnı var, bayram gəlir, filan mahnılar var. Məndə o yoxdur. Bir-birinizin ilk dinləyicisi olmuşsunuz. Bəli. Heç sizin yerinizə piyanoda nə isə ifa eləsin, məsələn, desin ki, bax, bunun üzərində işlə bu mahnını hazırla. Olub mu belə bir şey? Bilirsiniz necədir, mən sizə bunu başa salım. Çünki bu sualı mənə verən olub, mən bilirəm, bu sizin sual deyil, ümumiyyətlə, yəni, belə qənaətə gəlir. Ətrafda gəzən, məsələn, bir söz söhbətlə, mən bunu, daha yumşaq şəkildə dedim, yəni, köpük şəkildə ola bilərdi ki, sizin yerinizə mahnı yazıb mı heç? Bu sözlər gəzir. Aha. Hətta Ərdən deyən olurdu ki, Hikmətdən sonra Nailə az yazır, deməli Hikmət yazıb verirdi Nailəyə. Mahnı janrı elə bir janrdır ki, cəmi 4-5 dəqiqəni alır. Dinləyicinin bu vaxtını alan bu janr həm müəllifin öz üslubunu göstərməlidir, həm bu 5 dəqiqə ərzində ona xoş təəssürat yaratmalıdır, həm sözlər uyğunlaşmalıdır, hər şey burada olmalıdır. Bu 5 dəqiqə ərzində onun 2 dəqiqə yarımını mən yazıb, 2 dəqiqə yarımını Hikmət yazmaq mümkün deyil. Mümkün deyil. Bunu başladınsa bunu bitirməlisən. Bitirdinsə də o səndən gələn o bütün informasiyadır. Onu adam qısqancılıq hissi ilə başqasına verə bilməz. İndi də Hikmətin o gözəl şedevr mahnıları ki qalıb, indi də mən onu öz adımla çıxara bilmirəm. Bilirsiniz nəyə görə? Çünki bilirəm ki, bu onun üslubudur. Bu mənə yaxın gəlsə, deyəcəklə Nailə öz yolunu dəyişdi. Bir ara opera yazmaq fikrinə düşmüşdünüz. Bəli, sonradan bütün bu xərcləri gözümün qabağına gətirərək dedim ki, yaxşısı budur ki, inşallah bu problemlər qutarsın, uşaqları böyüdüm, amma yer verəyim, bir balaca bir Bakı kəndində yer götürüm, orada bir rayali qoyum, heç kəs olmasın yanımda, orada yarada opera bilərəm. Mən maraqlıdır sizdən soruşam, Nailə xanım, yəni bugünün dinləyicisinin operaya marağı varmı? Yəni opera yazıb tarixdə qalmaq olar, yəni Şəfiqə Axundova, yəni bu ondan sonra bu yaxınlarda Natavan yazılmışdı da, mən bilən Vasil adı gözəl olan. Amma bugünün dinləyicisi nə qədər gəlir opera teatrına, nə qədər dinləyirlər, opera maraq, tələbat nə qədər? Siz inanın ki, bizim evdə Hikmətin də mənim də kamera musiqilərimiz var, simfonik əsərlərimiz var, odalarımız var, oratoriyalar var. Bu yaxında birini Xocalı haqqında, Alim Qasımovla Fərqanə xanımın bəli ifasında xor, simfonik orkestr, onu mən üzə çıxartmaq istədim, ancaq elə bir dayağım olmadı ki, canlı simfonik orkestra ifa elətdirim. Bütün bunlar məsrəf tələb edir, hamı notlarda var. Üzeyir bəy ilk operasını bəstələyəndə dinləyicini buna hazırlayırdı. Və ona görə də Leyli Məcnun əsərində həm mərsiyələr vardı, həm muğam vardı, həm təsniflərdən istifadə elədi, milli musiqi alətlərdən istifadə elədi, dinləyicini buna hazırladı. İkinci opera Koroğlu oldu. O hazırlaya-hazırlaya gətirib bizim devrə o cür dinləyicini çıxartmalıydıq. Təsəvvür edin, onun bu bəstəkarlıq məktəbinin davamçıları çox gözəl insanlar hansılar ki, hələ də kölgədədir, eləsi var üzə çıxa bilmir, eləsi var təlabat deyirsiz, ona görə öz iri həcmli əsərlərini təqdim edə bilmir. Sadəcə olaraq dinləyicini bugün biz birdən-birə uçurma yönəltdik. Nə qədər bacardığım qədər öz çevrəmdə başa da salıramsa da, dinlətdirirəmsə də, tək mənlə olmur, tək bizim çevrə ilə olmur. Bunu sosial şəbəkələr də eləməlidir, bunu efirlər də eləməlidir. Əvvəllər efirə çıxırdılar yalnız-yalnız sənət göstərməyinə. İndi isə toy məqsədi ilə çıxırlar ki, baxın, mən toy musiqisini oxuya bilirəm, məni toya aparın. Amma zaman dövr dəyişib, insanlar həm də biraz dinamikliyə meyillidirlər. Daha rahat, daha tez həzm olunan, tez dinlənilən. Mən elə sözlərə getmirəm, o bizi sakitləşdirən sözlərdir. Əvvəllər fəhlə çox idi, qalxalışı çox idi və onlar üçün Şokət xanımdan tutmuş, Gülağı Məmmədovda, Əbül Fətəli, bunlar konsert verirdilər. Necə dinləyirdilər? Bəs necə olurdu Tofiq Quliyevin o musiqilərini filmlərdə qəbul edirdilər. İndi yazan yoxdur da, yəqin elə Tofiq Quliyev kimi yazan yoxdur. Məsələn, mən Pərvanələrin rəqsi belə bir filmlə ilk dəfə işlədim, o musiqini sezdilər, sevdilər, hətta uğradılar, sonradan başqa bir ifaçılar da onun üstündən rep dedi, nə isə bu ayrı söhbətdir. Sadəcə olaraq indi filmlər çəkilirsə də önəm verilir onun ssenarisinə.
bəstəkara imkan yaradılmır, aranjman da pul istəyir. Əvvəllər bizim kinostudiyamızın özünün orkestri vardı. Biz notları yazıb verərdik, orkestr onu ifa edirdi. İndi elə bir yəni imkan yoxdur. O haqlısınız, mən də sizlə razıyam. Yəni köhnə filmlərdən o soundtrack-lər verirlər, çox sevilə-sevilə. Amma indi təzə çəkilən filmlərin heç birində yadda qalan hər hansı bir soundtrack yoxdur. Ümumiyyətlə bəstəkar üçün gerçəkdənmi savad, təhsil vacibdir, yoxsa istedad? Yəni, tutalım, belə deyək də, təhsilli istedadsız bəstəkar, yoxsa istedadlı, belə deyək də, təhsilsiz bəstəkar? Atam tarçalan olub, həm də tar ifaçısı olub, tamamilə başqa bir ticarətlə məşğul olub, amma tar sinifində bitirib, fortepianandı bilib. Əmin bilirsiniz ki, xalq artisti Əlbəbə Abdullayev olub, rəqsin, xoreografik rəqsin milli variantını özünü qoyan. Babam olub Axund Mərsiyə yazıb, özündən yazıb. Sonra atamın ana tərəfindən əmisi olub Məşədi Məmməd Fərzəliyev, xanəndə olub, Cabbar Qaryağdı vaxtında o, yəni onunla konkurent sayıla bilər. Nəslimizdə, ailəmizdə musiqini çox seviblər. Buna baxmayaraq, heç kim yəni onun davam etdirməyib. Və 2 yaş yarımında təsəvvür edin, bizdə babin netli maylatafonlar olub, atam orada kuklalar qoyub, onlar fırlandıqca mən musiqiyə qulaq asmışam və sonradan onu özüm çalışmışam, yığım. Əlbəttə ki, atamın köməyi ilə mən yavaş-yavaş başlamışam Bacıraz təsnifindən ilk olaraq, çünki muğamları çox sevirdilər bizdəkilər. Yavaş-yavaş mən onları fortepianda yığmışam. 2 yaş yarım, təsəvvürün 3 yaşından başımın üstündə müəllim olub. Yəni artıq görüblər istedadım bunadır. Ona görə mənə müəllim tutublar. Elə adam da var ki, gəlir, oxuyur, başqa sayını oxuyur, sonra fikirləşir ki, mən kesmə yoluna hardan populyar ola bilərim. Onu fikirləşir. Yəni, təhsil olmayan bəstəkar hesab eləmirsiniz. Yox, istedad başqa şeydir. İstedad olandan sonra valideyn onu ora yönəldir, onun üstündə təhsilini, yəni əziyyətini çəkir. 19 il mən o təhsil almışam, 2 ali məktəb bitirmişəm, Bülbül adına musiqi məktəbindən başqa. İkisində qırmızı fərqlənmə diplomu ilə bitirmişəm. Yəni, mən 9 cəfəndən bugün təhsil dərs deyirəm. Mələkbər Tağıyev hüquqşünas idi, ümumiyyətlə, heç bir bəstəkarlığa aidiyyatı yox idi. Ona gətirirəm sözümü. Elə bizim istedadlarımız da var ki, uşaq vaxtdan onu ola bilsin, sezməyib valideyn. Sezməyib, onu başqa sahəyə yönəldib. Amma onlar haradasa o təlabat, o ağrı, o deyim də, o qurtunu öldürür elə bilir. O olmalıdır onda. O nəyi nəsə onu çıxartmalıdır o istedadı. Yəni istedadlıdırsa... Bizim əvvəlki vaxtlarda efirlərdə yazılırdı. Öz fəaliyyət bəstəkarların musiqiçilərin, hətta melodistlərin musiqiləri. Öz fəaliyyət ifaçıların konserti. Onların çox gözəl musiqiləri olurdu. Biz onları da dinləyirdik. Mənim yadıma gəlir. Amma bəstəkarlarla onları qarışdırmaq düzgün deyil. Yaxşı, onda bir sual verəcəm. Azərbaycan peşəkar bəstəkarlıq məktəbi belə götürəkdə 19-cu əsrdən bu yana inkişaf elədi. Doğru söyləyirəmmi? Yəni, çox az, qısa bir tarixi var. Bəlkə belə götürəkdə 70-80 il. 19-cu əsrdən daha geri dönəmə baxanda bizim klassik muğam ənənələrimiz var idi. Bundan başqa bizim musiqimiz var idi. O dövrdə peşəkar bəstəkarlıq dediyimiz nə təhsil var idi, nə filan var idi. Anlam yox idi. Biz o dönəmi silib ata bilmərik ki, Azərbaycan musiqi tarixindən. Bizim muğamlarımız dildən dilə, ağızdan ağıza keçib bizim devrə gəlib. Bizim muğamlarımızın çox miqdarda şöbələri olub. Hələ onların mən Qolqan adını demirəm. O ki, qaldı xalq mahnılarını demək istəyirsiniz. Xalq mahnılarını o vaxtı çox gözəl yazıblar. Zümzümə eləyiblər. Əmək mahnıları ayrı olub, mərasim mahnıları ayrı olub, mövsüm mahnıları ayrı olub, vətənpərvərlik, vətən haqqında toya görə, məsələn, nişana görə, tutaq ki, nəyəsə topladılar kolxozçular ona görə. Nə təkcə xalq mahnılar yox, muğamlar, təsniflər. Mən ona gətirib çıxıram. Muğamın içində olan təsniflər, bəs onlar özləri deyilə olub. Deməli, Üzeyir bəy, Bülbül başda olmaqla bir neçə bəstəkarlar, şairlər, musiqişünasları bir-bir ayrı Azərbaycan zonalarına göndərib ki, onların eşitdiyiniz, gördüklərinizin hamını nota yazın. O vaxtın da təsnifləridir, muğamlarıdır, onların hamısını araşdıran Üzeyir bəy olub. 12 il onun üstündə əziyyət çəkib və bu nazirliyində Azərbaycan musiqisi əsasları kitabını çıxartdırıb. O, indi hər adamın evində yoxdur. Çox təktük musiqiçinin evində var. Deməli, orada Üzeyir bəy ayırıb, məsələn, ilk gəlir bizim şah muğamımızda, ana
belə deyək, muğamız rast muğamı. Rast muğamı hansı ladda yazılıb, onu araşdırıb tapıb, yoxsa pərakəndəlik olardı. Hı-hı. Hətta mən sizə belə deyim ki, Hümayun muğamının bir qolu Şüştər muğamı olub. Hı-hı. İndi ayrıca Şüştər muğamıdır, o da Cabbar Qaryağdıdan sonra. Hı-hı. Üzeyir bəy bütün bu xalq mahnılarının hətta sözlərində bir də görsünüz ara sözləri olubsa şairlər qatılıb. Onu ölçüyə, axı heç kim ritmdən oxumayıb, onu ölçüyə salmaq üçün tüm bəstəkarlar musiqişünaslar istifadə edib, iştirak edib bunda və bir neçə toplum kitablar bizim əlimizə gəlib çatıb ki, onlardan siz eşitdiyiniz xalq musiqiləri var, o istedadlar ki, onu yaradıblar, o yaratdıqlarını nota yazmadıqları üçün. İlkin, hətta ilkin variantı eləsi var ki, bəlkə də bizə gəlib çatmayıb. Ola bilsin ilk ana laylası olub, ümumiyyətlə bu yaranan. Ola bilsin Tanrıya duadan yaranıb muğamlarımız. Heç kim heç nə deyə bilmir, əsası nədən yaranıb. Ancaq bunu eşidib, bilib, yarada bilən Azərbaycan torpağından yetişən istedadlarımız olub. Gözəl. Nailə xanım, barmaqlarınız qızıldı. Allah sizi musiqimizə çox görməsin. Çox sağ olun. Kimdən işləyirsiniz indi? Bir ara Röyə ilə çox işləyirdiniz. Elə indi də Röyə bilirsiniz necədir? Bax, Brilliant xanımda da var o xasiyyət. Məsələn, neçə dənə mahnı hələ Brilliant xanımda mən işlədiyim görün neçənci illər olub, 90-cı illərin əvvəllər. Yığıb saxlamışam ki, bu Brilliant xanımın nə vaxtsa bunları oxuyacaq. Mənimdir, dəymə. Bunları saxlamışam. Röyədə də var elə xasiyyət. Yəni, İndi bir musiqi sandıqçası əmələ gəlibdir. Niyamda da elədi, Səlamidə. Teymur Əmrahda da elədi. Sonra, bu yaxında mən Azər Zeynalovla bir proyektimiz olmalıdır, inşallah, onu işləməliyəm. Samir Cəfərovla yaxşı işlərimiz olub, yenə də var, nəzərdə tutmuşuq. Nəyəxəm, öncədən musiqini bəstələyəndə artıq müğənnini nəzərdə tutub onun adına yazırsınız, yoxsa yox, İlham Pəriniz nə vaxt gəlir, nota olur, köçürüb, məsələn, sonra müğənniyə təqdim edirsiniz? Belə olur ki, tutaq ki, məsələn, müğənni özü deyir ki, mənim üçün filan üslubda istəyirəm, o yoxdur məndə repertuarda, ya vətənə aid olsun, ya məsələn, Bassanova olsun, lirik olsun, ya drive olsun, hərəsinin öz adı ilə da deyil. Ola bilsin, elə olur. Amma əslində, şeir ki qabağıma qoyulur, o şeir ki məni tutur, o şeirə musiqi yazıram, sonra fikirləşirəm. Mahnılarınızı satırsınız, yoxsa hədiyə edirsiniz? Elə ifaçı var ki, doğrudan da onun ifası mənim üçün böyük bir şeydir. Ondan əlbəttə ki, heç nə umuram. Devir elədi ki, bu mənim başqa bir sənətim yoxdur. Mən balalarımı nəyinəzə dolandırmalıyam. Tək pedaqoji fəaliyyətlə də alınmır. Bəstəkarlıq, belə başa düşdüm ki, həm incə sənətdir sizin üçün, həm də bir biznesdir. Əsas etibarı ilə incə sənətdir. Ona görə də çox mahnılar yatıb qalır. Tofiq Quliyevin kursunun deyəsən axırıncı tələbələri olmuşsunuz siz, eləmi? Tofiq Quliyevin ümumiyyətlə başqa bir tələbəsi olmayıb. Bir Hikmət, bir də mən olmuşam. Heç bir tələbəsi olmayıb. Yox, olmayıb. Axı, mən bilən qədər o dərs deyib... Bəstəkarlıq sinifi açıldı Tofiq Quliyev üçün. Və professor kimi o bu kursa dərs deməli idi və bir neçə tələbələri ona verdilər. O, onların içindən cəmi bizi iki nəfəri seçdi. Elə yəni, də tarixdə ikimiz qaldı. Biz danışdıq mahnıların satmaq məsələsindən. Bəstəkarların çoxu, yəni sizdən başqa da, məsələn, hər kəsin özünün bir qiyməti var da. Kimi 5 minə mahnı satır, kimi 10 minə satır. Bəzən müğənnilər hətta giləylənirlər ki, baxdı filan da. Amma həmin mahnılarla müğənnilər var ki, çox populyar olurlar. Elə o mahnıya görə tutalım müğənniləri efirlərə çağırırlar, nə bilim, tədbirlərə çağırırlar. Mənə çox maraqlı. Tofiq Quliyev mahnılarını satırdı mı? Yəni, onlar necə dolanırdılar? Mən inanmıram ki, satırdı, çünki onların Yəni, o proses necə idi o dövrdə? O dövrdə Bəstəkarlar İttifaqında başqa cür qanarar yəni, var idi, bəli. Mən də İttifaqın üzvüyəm. Yəni, o dövrdə Bəstəkarların yaşam tərzi normal idi ki, o, hər bir yaradıcı insan, mən də onu arzulayıram ki, elə bir yaşayışım olsun ki, mən də hamı hədiyə eləyim və öz təqdimatımı özüm oxuya ifa edə bilirəm deyənə vokal sinifində bitirmişəm. Məndən yaxşı oxusun. Doğru, əslində çox doğru söylədiniz. Belə bir sistem yaradılsa ki, bəstəkar qanarar alsın. Çünki
Bilirsiniz, bu alış-satış məsələsi bəstəkarı böyüklükdən salır. Çünki oturaq fikirləşəsən ki, Rəşid Behbudov və Tofiq Quliyev öz aralarında alış-veriş edirlər ki, mən bu mahnını 10 manata satıram, məsələn də belə deyək və yaxud bunu 15 manata. O iki böyük sənətkarın belə deyim də, o dağın zirvəsində dayanmasını elə bir ki, sanki kiçildir. Bu proses doğru söylüyorsunuz. Yəni tənzimlənsə, artıq həm bəstəkarın da hörməti daha da yüksək olar. Mən də istəmərəm elə bir münasibət olsun müğənniyə. Yəni o, cür o bazar sistemi sonra deyim ki, mənə bunu 5000 ver, 10000 ver. Yəni bu bazar sistemi yaxşı bir şey deyil. Mən ki, kreditdəyəm, mənim kreditimə pulum verməliyəm. Nə vaxt verəcəksən mənə pulu? İnşallah elə bir gəlir yerim olsun ki, mən məsələn hikmətin də mənim də o mahnılarımız ki var ki, üzə çıxardılsa, doğrudan da yaxşı bir dinləyici auditoriyası yığa bilər. İnşallah elə bir gəlir yerim olsun ki, paylayım bütün mahnıları. Mən yaxın belə bir şey işitmişdim. Brilliant Dadaşovaya oxuma manerasını siz öyrətmişsiniz. Xeyr, tamam bilir biz de. Brilliant xanımın ifası o qədər mənə yaxındı ki, bizim oxu tərzimiz ola bilsin, bənziyir bir-birinə. Belə bir söhbət yox idi ki, Brilliant Dadaşovaya deyirlər ki, Nailə Mirməmmədli oxuma manerası öyrədib. Yəni, yox, filan, elə deyil, amma Brilliant xanımın özünün əlbəttə öz yolu mənə qədər artıq var idi, mən onu tanıyanda. Və mən deyə bilərəm ki, xoşbəxt bəstəkarlardan biriyəm ki, ilk musiqimi Brilliant xanım ifa elədi, məni təqdim elədi. O vaxtı Vüqar Əhmədin sözlərinə gecələr, arzu, izin qalacaq, xatirələr artıq 18 mahnı ardıcılıqla yarandı. Ola bilsin, bəstəkarın üslub tərzi Brilliant xanımın ifasını nəyəsə yönəldirib. Bunu deyə bilərik. Amma tamam onun ifa tərzini dəyişmişəm, yox deyə bilmərəm. Nəyə, bir sənətkar kimi öz dəyərinizi, qiymətinizi ala bilmirsinizmi heç? Pəncərləri bağladıq, qapıları da çəkdik və asta da olsa başladım ifa eləməyə. Gəl gülüm gəl, sevgilim gəl, alma sevgilə vuran qəlbimi. Dərdli, qəmli günlərimi bilirsiniz, amma mənim çox xoşbəxt həyatım olub. Bizim üçün ifa eləyərdiniz. Nə ürəyinizdən keçir? Bu dəqiqə bu abı havadayım. Qaranlıq gecəmdə ulduz olaydın, sənin bədirlənmiş ayın olardım, sübhündə qızarmış yanar günəşin, yeşilin yuxularda rüyan olardım. Gəl mənim ayrıca gizli dünyama, bura sevgi dolu, məhəbbət dolu. Gəl xoşbəxt xatirələr yaşamaq üçün, gedərik ikimiz bu uzun yolu. Gəl gülüm gəl, ümidim gəl, alma sevgiyle vuran qəlbimi. Gəl gülüm gəl, sevgilim gəl, alma sevgiyle vuran qəlbimi. Alma sevgiyle vuran qəlbimi. Bravo. Təsəvvür edirəm, mən bunu təqdim edirəm, hamı deyir, mən oxuyacağım, sonra deyir ki, yox. Ürəyinizdə yəni fikirləşdiyiniz var mı ifaçı ki, bax, bu daha gözəl ifa eləyə bilər? Mən nə yazıramsa, nə üçünsə beyin fırlanır, ya Brilliant Dadaşova üslubuna, ya da Röya üslubuna. Keçən səsiniz var, Nailə xanım, niyə özünüzdə oxumursunuz? Yo, hələ ağlım yerindədir. Müğənnilərin çoxu efirlərə çıxanda elə çalışırlar ki, o oynaq, nə bilim, toy mahnıları, toy bazarları ölməsin buna görə. Yəni sizin yazdığınız doğrudan da gələcəkdə klassikaya çevrilən ki, o mahnılar ki var, o gözəl bəstələr ki var, onlar hamısı, belə deyim də, o sandıq ədəbiyyatı deyirləri, sandıq musiqisinə çevrilir. Bir balaca bir məsləhət verin, axı siz həm də bir pedagogsunuz, yəni bu müğənnilər özlərinin bir yollarını, bir üslublarını müəyyənləşdirsinlər. Belə də olmaz axı. Əlbəttə olmaz, çünki müğənnilər, ümumiyyətlə hər bir müğənni özünün səs diapazonunu, səs tembrini, rəngini, bütün bunları göstərmək üçün, heç olmasa repertuarında bir 2-3 mahnı olmalıdır.
ki, yəni mən həm klassika ifa eləyə bilirəm, həm məsələn milli üslubda klassik vokala meylliyəm, səsim hər cürə elastikdir. Ancaq bunlar hamısı eyni üslubda mahnılar oxuyurlar, mən hər şeyi başa düşürəm, məsələn fikirləşirlər, gəlir yerimiz oradandır. Ona görə işləməliyik, amma heç əvvəllər belə deyildi. Əvvəllər gözəl səsi ola bilən ifaçını ki görürdülər. Hətta məsələn onun diapazonunu ki görürlər, deyirlər, hə bu deməli yaxşı toy apara bilər. O deməkdir ki, toy repertuarını efirə çıxardasın. Efir başqa repertuar olmalıdır, toy başqa. Onlar onu fikirləşmirlər. Onlar eyni 5-6 mahnı doxusa elə biləcəksiniz ki, mənim Allah ilə nəzir rəhmətlisinə anam deyər deyə, bu müğənniyə heç nə demirlər qızım, yəni bir savad adam idi. Bu müğənniyə heç nə demirlər, sözlərin dəyişir, təzdən oxuyur. O elə bilirdi ki, eyni musiqinin davamıdır. Yəni, musiqidən elə də savadlı olmayan insanlar elə başa düşə bilər. Heç olmasa bundan qorxsunlar. Nəli xanım, siz elə bir insansınız, elə bir sənətkarsınız ki, sizlə musiqidən saatlarla danışmaq olar. Yəni, həm pedaqoqsınız, 37 ilin pedaqoqu, saatlarla, günlərlə buna bir veriliş yetməz. Amma mən istəyirəm bir balaca sizin özünüzdən, öz keşməkeşli həyatınızdan, yəni əslində bu barədə çox danışılıb. Həyatınızın o acı anları həm də bir ictimailəşib. Hikmətdən sonra, oğlunuzdan sonra, nə qədər müddətdən sonra piyanın arxasında oturdunuz? Və ilk hansı mahnını ifa elədiniz? Bundan sonra mənim yadıma gəlir ki, hələ biz 40 mərasimini bitirməmişdik. Brilliant xan zəng elədi, bir xeyli Hikmətlə danışdı telefonda. Sonra mənə o çox pis keçirdirdi mənim oğlumun olan bu hadisələri. Allahın balasını saxlasın. Deməli, sonra mənə telefonu ötürdü və dedi ki, bəs mən xaricə getməliyəm Türkiyə. Mənə bu mahnıları ifa elə, onları yəni səsini yaz, heç olmasa evdə də olsa bir balaca kasetə yaz, onları ver mənə. Doğrusu haradasa məhtəl qaldım ki, axı mən bu halda həm də məhəllə yaydı, pəncərlər açıq, mən onu necə çalıb oxuya bilərəm? Mən işimdir, başa düşürəm, ancaq indiki moment yox. Yenə də təkid elədi, təkid elədi. Və onun xətrini mən həmişə çox istəmişəm, əziz tutmuşam, yenə də deyirəm. Pəncərləri bağladıq, qapıları da çəkdik və asta da olsa başladım ifa eləməyə. Elə birinci notlardan ki, o ki, mən bütün bu neçə vaxtı oğlumdan sonra mən ağlaya da bilmirdim, amma bilirdi. O barədə də xarakterim heç başa düşülməzdi. Nəysə, bu mahnıların ilk sədalarından sonraki başladım oxumağa, ağlamaq gəldi mənə. Mən o boşalmadı, boşaldım və Hikmətə ötürdüm telefonu ki, bacarmıram. Və Brilliant xanımı səndimə deyib ki, hə, ağladı və səlam. Amma Hikmətdə mənə çox şeirlər gətirirdilər onun haqqında ki, mən sonra ona həsr eləyim. Fikrim yox idi tamamilə Hikmətə nəsə həsr eləməyə. Çünki ona layiqli bir şey yazmayacağımdan qorxurdum ki, ola bilməz ki, ona yəni düz o fona yaraşan bir musiqi olsun. Rəna Mirzəyevə mənə Qismətimiz şeiri verdi və mən elə necə divanda oturmuşdum, şeiri götürdüm. Şeiri oxudum, bir neçə dəfə oxudum, hətta bir iki bənd var idi ki, onları da əzbərlədim, elə oturan yerdə. Çünki nə yemirdim, nə içmirdim. Hə, sonra şeiri qoydum stolun üstünə, ətrafındakılar... Neçə vaxt sonra idi Nailə xan bu? Haradasa, elə yenə də 40 mərasim idi, hələ bitməmişdi. Və sonra şeiri stola qoydum, yanındakılar soruşdular, nə oldu, bəyənmədin, Rəna Mirzəyeva da elə. Yox, artıq yazıldı. 40-ına qədər mən o mahnını studiyada özüm aranjman elədim, özüm ifa elədim. Sağ olsunlar, dostlarım kömək oldular. Heç kəs məndən təmənna güdmədi və Ülviyyə xanımına gözəl bir klip elədi. Və onu 40-ında efirlərdə səsləndim. Yadımdadır, hatırlayıram. İzlərini sorur məndən küçələr. Üzdü məni bu niyənə necələr Ağır olur sənsiz uzun gecələr Belə getmək var idi mi? Belə getmək var idi mi? Qismətimizdə Əli xanım, dənizə gedirsiniz mi? Əlbəttə gedirəm.
Bir nifrət yoxdur dənizə. Hardasa baxa bilmirdim dənizə, nifrət deyildi. Baxa bilmirdim dənizə, amma sonra barışdım. Hətta dənizə aid musiqi də yazdım. Sonra da neftçilərimizin bu hadisəsindən sonra onu ki, məndən o tərəfə kim hiss eləyə bilərdi? Səhərə qədər dolmuşdum, bilmirdim neyim. Arzu Hidayət qızı şey yazdı. Sonra onların da musiqisini bəstəliyib bitəndən sonra ağlamaq gəldi mənə. O bütün o ömrü yarımçıq qalmışlara görə çox pis olmuşdum. Hətta dənizin bunu ilə əlaqəsi olduğuna görə. Oldu mu ki, məsələn, tək qaldığınızda bir haray edəsiniz, bir üsyan edəsiniz Tanrının bu sizə verdiyi qismət payı deyim, bu acıyamı? Nə bilim, bəlkə intihar eləmək istədinizmi? Oldu mu belə bir şey? Xeyr, tamamilə o mənim xarakterimə aid deyil, belə deyil. Çünki mən göz açandan evdən namaz qılıb, hamı itaət edib, hamı ibadət edib. Və Allahımla üsyan deyil, əslində ola bilsin, qınayan da ola bilər. Mən Allahıma şükür edirdim. Bilirsiniz nəyə görə? Seçib, ona görə. Sınaq verib, seçib. Buna görə şükür edirdim və deyirdim ki, buna da dözücəyəm. Yəni, Allah sevdiyi bəndələrini sınağa çəkir. Bəli, əlbəttə. Bunu hamı hədislərdən hamımız oxuyuruq, bilirik. Sonra da mənə Məkkə qismət oldu. Ondan sonra tam dərk elədim ki, bəli, bu sınaqdır. Yəni, Allahım mənə gözəl həyat tərzi verib. Mən demirəm ki, ancaq mənim dərdli, qəmli günlərimi bilirsiniz. Amma mənim çox xoşbəxt həyatım olub. Mənim elə evladım olub, elə evladı tanımışam. Oğlum 16 yaşına qədər çox gözəl musiqilər də yazmaq fikrində idi. Yazırdı da bir-iki dənə. Aranjman da eləməyə meyilli idi. Gözəl səsi vardı, gözəl piyanoçu idi. Amma başqa sahəyə getmək istəyirdi. Yəni, hikmət kimi də insanla 25 il bir ömür sürmək, o böyük xoşbaxlıqdır. Elə bir insanı tanımışam. Onunla danışan, onun haqqında danışanda istər-istəməz hamının çöhrəsində gülüş olur. Çünki çox gözəl insan idi, bir insan kimi, bir yaradıcı, bəstəkar kimi. Saçlarınıza boya qoymursunuz. Xeyr. Bu da üsyanın bir növü deyil ki. Bu üsyan deyil, bu bilirsiniz necədir. Biz üzdə olan insanlarıq. Həm də mən haradasa 18, 20, 30 yaşında tək qalmadım. Mən 46 yaşında tək qaldım. Mən demirəm ki, başqa bir qadınlar başına rəng qoymasın. Ya bu da bir yəni, üsyan ola bilər. Sadəcə olaraq mən nümunəyəm, hər bir elə azərbaycanlı qadınlarımız var ki, doğrudan da mən qaynanamı məsələn tanıyanda o yoldaşını tez itirmişdi, o da saçını ağ-qara hörürdü. Və mən ona haradasa həsəd aparırdım ki, sevirdim ki, yəni xanım-xatın belə görünüşü var. Bilmirəm, mən elə gəlir, mən saçımı rəyləsəm, mən gözdən düşərəm. Nailə xanım, üç uşaq böyütdünüz tək demək olar ki. Allahın köməkli və tək böyütdünüz. Bəli. Dəstəksiz filansız bildiyim qədər. Tamamilə. Dəstək olmuyor. Və təbii ki, çətin oldu. Üç övlad və bir qadının çiyinində. Bilirsiniz nəyə görə şirin oldu? Mən məsələn, oğlumu aparırdım hazırlığa, oradan aparırdım universitetə. O daxil oldu, sevindim. Ay Allah, zəhməti mədər getmədi. Sonra qızım. Qızım bu il bitirir artıq universiteti. Bu bilirsiniz nə qədər adama hər qoşdu. Hər sevincinizi Hikmətin qəbrüstə gedib bölüşürüz mü? Bəli, mütləq. Heç yuxularınıza girir mi Hikmət? Bəli. Elə dünən axşam da yuxumda olub. Yəni, yuxuda görəm ki, bir bazarlığa, mən o ilə heç vaxt bazarlığa getmirdim. Çünki əsəb keçirdirdim. O bazara gedəndə ən yaxşısını seçirdi. Öz onun qiymətini elə salırdı aşağı, mən utanırdım. Deyirdim, yox, mənlə olsa... Əslində kişilər çox vaxt zaman olmurlar. Hə, ancaq mən, məsələn, qabağıma çıxan ilk şeyi götürürəm, heç qiymətini utanırım, soruşum. Yığıb gətirirəm, çünki qiymətini onu da bilmirəm. Hə, amma yuxuda görürəm ki, biz bazara girmişik, əlimdə də yekə zəmbil var. Və o meyvələr alır, çox meyvə alır və bir armudu götürür, belə sul armud olur, onun tən yarısını yiyir və qalan yarısını vermir. Gələ, bu da sənin. İstəyirsən, saxla uşaqları da biraz orada. Rozi bərəkət edir sizə. Bilmirəm. Oğlunuzu evləndirdiniz. Bəli. Necədir gəlinizdən razısınız? Çox. Çox razı. Milli bir söz söhbət oldu ki, biraz belə də, biraz... Ola bilsin, o hər ailədə olur da. Sadəcə olaraq mən, məsələn, indi də peşmanam ki, o sözləri mən efirə məni çağırdılar. Dedim ki, hə, biraz çətin oldu, belə oldu. Oğlunuz özü sevdi mi?
Həm də özü sevdi, həm də mənim seçimim idi. Nəyə söz söhbəti idi ki? Nəyə qınadılar sizi? Ola bilsin, məsələn, dedilər ki, təbəqə o təbəqə deyil. Amma inanın ki, sonra gördülər, razılaşdılar ki, bəli, elə təbəqə də adi təbəqədir. Mənim özüm kimi, mən kiməm kimi, adi bir, sadəcə olaraq əməkdar incəsənət xadimi adım ola bilsin, kimdənsə fərqləndirir. Amma belə həyatda hamımız eyniyik. Bir evdə yaşayırsınız. Bəli, əlbəttə, o mənsiz nəfəs alır. Və nəvə gözləyirsiniz. İnşallah. İnşallah, sağ salamatçılıqla. Hikmətsiz toy necə oldu? O oradaydı. Mən sizə deyim ki, ondan əvvəl mən yuxuda gördüm ki, qardaşımla, Allah elə nərzə rəhmət eləsin, böyük qardaşım rəhmətə gedir. Qardaşımla Hikmət hörnak tərəsə-tərəsə, amma köhnə evimizə. Yəni gəlirlər, əllərində nəsə var belə zəmbillər. İkisi də gəlirlər ki, təngi nəfəs, mən də açıram qapını ki, nə olub, niyə belə tələsirsiniz, tər axırsınız. Çatdıq, deyir, çatdırdıq özümüzü və həmin günü inanın oldu, bu sübh namazına yaxın. Və fikirləşdim ki, hə, onların ruhlarına əyandı, o da oradadır, əlbəttə ona əyandı hər şey. Kim üçün çox darıxırsınız? Çox adamları itirdim əzizlərimi, atam, oğlum, Hikmət, anam, sonra böyük qardaşım və qardaşım qədər çox sevdiyim Yeznəm. Yəni, bunlar ardıcılıqla bir neçə il davam elədi. Amma darxanda əlbəttə Hikmətçi. Hərdən otururam sübh namazına qədər, da görürəm bir saat qalıb ya saat yarım otururam. Fikirləşirəm, hə, burada olsaydı nəyi nə cür düzəldərdi, yəni biz təzə köçmüşük də bura, nəyi nə cür qurardı, nəyi nə cür düzəldərdi. Ya oğlum üçün necə eləyərdi, ya qızım üçün məsələn, hər şey bab, onun fikirləşdiyi kimi çalışıram da onun xarakterini çox yaxşı bilirdim. Məsələn, bilirəm ki, o necə eləyərdi. Necə düşünürsünüz, necə görürsünüz bundan sonra həyatınızı? Azərbaycandan köçəsi deyiləm, baxmayaraq ki, xarici müğənnilərlə artıq iş birliyim var. Yəni, balalarımı yarımçıq qoyub, Allah bir vaxt eləməsin, fikrim yoxdur hələ ki. Yaradıcılığımda da proyektlər var ki, hansılar ki, beynimdə də çox istəyirəm ömür, yəni, rəva bilsin ki, mən onları çatdırım sona, o proyektləri, Hikmətin də fikrimdə olan, öz fikrimdə də olan. Və çox istəyirəm ki, nəvələrimdən heç olmasa biri ya mənim, ya Hikmətin adını daşısın və o bizim davamçımız olsun. Övladlarınızdan heç biri musiqiçi olmadılar. Baxmayaraq ki, hamı musiqiyə gedib, zövqləri çox düzgündür, itidir, amma hələ ki, heç biri. Balacam tar sinifinə gedir, həm də fortepiano özü yığır artıq. Amma özü də istəmir musiqiçi olsun, nəsə həkim olmaq istəyir. O böyük oğlunuz nə işlə məşğuldur? O maliyyəçidir. Qızınız? Amma skripka sinifini bitirir. Qızın fortepiano sinifini bitirir, indi memarlığı bitirir. Yəni, bir sənətkar kimi öz dəyərinizi, qiymətinizi ala bilmirsinizmi heç? Belə deyim də, bu il 55 yaş olur və bu il yəqin ki, bilmirəm. Onu demək düzgündür yoxsa yox. Nəsə gözləyirsiniz ama? Çox istəyərdim. Önəmi çoxdur yəqin ki. Bir... O adi bir, ola bilsin, kənardakılara stimul, məsələn, adi bir şeydirsə, mənim üçün böyük stimuldur. İnşallah, arzu eləyir ki. Mən çalışmışam bu sənətdə, həm öz bəstəkarlıq məktəbimin məqsədini qoruyum, onun üzünə xələl gəlməsin deyə hörmətlə hər şeyə yanaşım və hörmətlə qarşılansın hər şey. Və çox istərdim ki, xalq artisti adına layiq dizlərindən biri olun, nə bilim, bilmirəm. İnşallah. İnşallah. Ümid eləyək, arzu eləyək bunu. Hər halda siz buna layiqsiniz. Biz bir daha təbrik eləyirik sizi bu 55 yaş, indi bu il yubileydir. Hər halda bu yaş uğurlu, inşallah uğurlu olsun, düşərli olsun. Sizin içinizdə o arzunuz ki var, o arzunuz inşallah yerinə yetsin. İnşallah. Yəni, biz arzu eləyirik ki, siz xalq artisti adını alanda biz bir daha gələk sizdən müsahibə alaq. İnşallah.
Nailə xanımın köhnə evinə nisbətən bu ev əməlli başlı genişli idi Ayla. Sən olmuşdun köhnə evində? Mən evində olmamışdım, amma efirlərdə görmüşdüm başqa verilişlərdə. Necə gözəl ifa elədi. Çox qəşəng ifa elədi. Mütləq kimsə oxumalıdır. Çünki çox gözəl təbii. Deyir müğənnisini tapa bilmən. Bilirsən indiki müğənnilərin çoxu toy bazarına işləyirlər. Belə şeylər oxuyurlar ki, amma bunu ifa edib də ortalığa çıxarda bilən gənc ifaçı qazanar. Ən azından bu mahnı ilə götürə bilər, yadda qala bilər. Yadda qala bilər. Çünki çox gözəl olabilir. Mahnıydı. Hə? Bilirsən, mən elə gəlir ki, bizim müğənnilərimizin çoxunun yaradıcılığında bir doğğunluq var. Ayda bilirsən, krizistir. Hamısı krizistir elə bil ki, ya bəstəkara pul verib mahnı almaq istəmirlər, ya sadəcə olaraq elə ancaq toy bazarında ciblərini işləyirlər, sənət qalır bir tərəfdə. Nailə xanımın bu bəstəsi ki var idi ya, o doğrudan da əsərdir. Çox gözəl. Bax, gənclər fürsət əldən qaçırmayın. Belə mahnı. Yəni, əldən buraxılsın mahnı deyil. 55 illiydi, aynı, mən orada təbrik elədim. Amma çox gənc görünür Nailə xanım. Bilmirəm, efirdən bəlkə indi kimsə fikirləşər ki, yanlış fikirdir, amma yox. Yəni, həyatda çox gənc görünür. Bizə saçları ağdı, efir də biraz kökəldir insanı. Amma Nailə xanım üzdən çox cavandı. Mən özüm də məhdə qaldım ki, 55 yaş. Hər halda təbrik edir, ona can sağlıq arz edir. Çünki bütün ailənin yükü çiynlərində. O arzusu ki var, o adla bağlı. İnşallah bu il o arzusuna mütləq çatsın. Nurgül Motors'a təşəkkürümüzü bildirək, Aynur Ford markalı avtomobilə görə. Avtomobil almaq istəyənlər Aynur Nurgül Motors'un təqdim elədiyi Ford avtomobilini ala bilərlər. Olduqca konfortlu və keyfiyyətlidir.